Şəhər böyük kənddir. Hər kəs ora müxtəlif yerlərdən gəlib və şəhərin mədəniyyətini nə sevmədən, nə başa düşmədən, nə anlamadan, nə də ona yazığı gəlmədən məhv eləyib deyir ki, bu pis şeydir. Durub, indi bilirsən, ən çox məni yandıran odur ki, və mənim başımdan tüstü çıxır. Mən Ermənistandan köçmüş adamlar tez-tez deyir, hə, Bakıda ermənilərlə öpüşürdünüz. Siz Ermənistanda yaşayanda onlarla neynirdiniz bə? Siz öpüşmürdünüz? Necə yəni, mən Bakıda yaşaya-yaşaya mən ermənilərlə öpüşürdüm? Siz Ermənistanda yaşaya-yaşaya neynirdiniz? Səhər-axşam Koroğlu mübarizəsi aparırdınız orada. Virginiyadan salamlar. Bundan düz 15 il əvvəl mən radioda yeni fəaliyyətə başlayanda o artıq bir radio əfsanəsi idi və artıq radioda çalışmırdı. Şəxsən tanış deyildik, amma həminki dönəmdə bizim Azərbaycanda tabuların yıxılması mənasına gələn yeni efir tendensiyamızdan sonra tərəf müqabili olaraq kəş ki, o burada olsaydı deyirdilər. Azərbaycanda jurnalistika o vaxtı elə çox belə ilk addımlarını atırdı demək olar. INS yeganə müstəqil şirkətidir və orada yəni ideya ilə işləyən adamlar toplaşmışdı, peşəkarlıqla yox, təəssüf ki. Tanışdığımız 2011-ci ilin qış ayına təsadüf elədi. O zaman da Amerikada yeni bir televiziya proyektinin çəkilməsi ideyasını bölüşdük, paylaşdıq, anlaşdıq. Proyekt yenə baş tutmadı, ona görə ki, klasik bir problemlə qarşılaşdıq, sponsor tapılmadı. Üstündən bir neçə il daha keçdikdən sonra bu dəfə Amerikada qarşılaşdıq. Amerika özü-özünə qapalı bir cəmiyyətdir. Dünyadan nə xəbəri var, nə marağı var əslinə qalanda. Yəni, baxma da, yəni, biz hamımız bilirik ki, biz Vaşinqtonda yaşayırıq, Azərbaycanın harada olduğunu hamı bilir, yəni, çox adam bilir, dünyadan xəbəri var. Amma yerdə qalan Amerika elə deyil. Yerdə qalan Amerika heç ştatların çoxunu gəzməyib, yəni halbuki qaldı ki, Azərbaycan kimi bir yer. Bilmirdilər, tanımırdılar, bu məni çox qəzəbləndirirdi, kədərləndirirdi. Mən çalışırdım, Azərbaycanı tanıdım, orada-burada danışım. Amma gördüm ki, 300 milyonluq bir ölkə, bir də mən. Yəni, mümkün deyildi bu. Haqqında danışdığım insan məşhur keçmiş DJ İsmail Cəlilovdur. O bugün Amerika vətəndaşıdır, 20 ildən artıq müddətdir Amerikada yaşayır, Amerikadan Azərbaycana. Ölkələrinin, vətəndaşı olduğu ölkələrin gerçəkliyi, reallığı haqqında, özü haqqında, insanlarımız haqqında, bir sözlə nə varsa hər şey haqqında oturaq və düzünü danışaq dedik. Mənim heç bir maddi marağım yoxdur. Mənə hökumət kanal açdırmayıb ki, onu söy, bunu söy. Beləliklə, Amerika gündəliyində İsmail Cəlilovla hər şeyin ən düzünü danışırıq. Aynəsin bağlanması təbii prosesin nəticəsi idi, sonuydu. Və hiss olunurdu ki, o gedişatda ki, Aynəs gedirdi, onun nəticəsi axırı belə olacaq. Mən işlədiyim zamanda, mən açığını deyirəm, heç kimdən də, heç nədən də qorxum yoxdur. Mənə bir dəfə də təzyiq olunmayıb ki, bunu belə demə, bunu belə de. Mən işlədiyim zamanlarda lakin, mən dediyim kimi, rejim özündən, yəni Azərbaycan dövləti deyəlim, qorxmurdu öz kölgəsindən indiki kimi və tənqidə ya da başqa düşüncə tərzinə ya da jurnalistlərin sərt sual verməsinə dözürdü, həm də bunu alqışlayırdı. Çünki dünyanın gözünə bir pərdə salınırdı ki, baxın, bizdə müstəqil kanal var, INS kimi. Və jurnalistlər öz fikrini deyir və mən də deyirəm ki, mən radionun redaktor olmuşam, yəni bütün xəbərlər, bütün xəbər siyasəti məndən keçirdi. Onu məndən başqa müəyyənləşdirən heç kim yoxudur. Nə Vahid, nə Mirşahin. Mirşahin çalışırdı bir-iki dəfə müdaxilə eləsin, mən onun cavabını verdim və o müdaxilələr də başlayan kimi elə bitməsi bir oldu başlamaqla. Demək istəyirəm ki, məndən başqa heç kim müəyyənləşdirmirdi xəbərlərdə nə gedəcək, nə gedməyəcək. Ona görə və mənim vicdanım tamamilə təmizdir bu baxımdan. Mən heç vaxtı heç kimin oyunlarına alət olmamışam. Mən həmişə hiss eləyirdim ki, cəmaat, ümumiyyətlə bizim dinləyicilər
ya televiziyanın tamaşaçıları bizə hörmətlə baxırdılar. Hətta bizi tənqid eləyənlər, hətta bizi sevməyənlər ən azından hörmət eləyirdilər ki, bu insanlar dürüstdür. Bu insanlar düşündüyünü deyir, fikirləşdiyini yazır. Amma sonradan sonraya vəziyyət pisləşdi. Media mühiti, yəni 70 milyon kanal olsun orada, hamısı eyni kitabdan oxuyur, eyni yazını bülbül kimi, ya daha doğrusu tutuquşu kimi təkrarlayırlar. Beyin prosesindən keçirmədən hökumət bunu yazıb sənə, bu da oxunacaq budur. Təkrar radioya 2013-cü ildə qayıtdım, bunu biraz izah edeyim. O vaxtı mənim anam xəstə idi, Allah ölənlərinizə rəhmət eləsin. Anam çox xəstələnmişdi ciddi və artıq onu ölkədən çıxarmaq qeyri-mümkün idi müalicə üçün. Və tədricən mən orada qalmalı oldum. Mən Amerikadan qayıtdım və onun xəstəlik müddətində yaşadım Bakıda. Və təbii ki, mənə pul lazımdı, çünki mən heç yanda işləmirdim. Sağ olsunlar, mənim keçmiş ərəb dili müəllimim, universitet professorum, o vaxtı ATV-nin başçısıydı, Vüqar Qaradağlı. O dəvət elədi məni, mən gəldim ATV-nin radiosunda, 106 FM-də işlədim müəyyən müddət. Ümumiyyətlə, bu indiki Azərbaycanın vəziyyəti belədir ki, sanki okeandan çıxmış bataqlığa girdim mən. Təkrar radioya gələndə mən hiss elədim ki, nə auditoriya eyni auditoriyadır, nə cəmiyyət eyni cəmiyyətdir, nə mənə verilən çərçivə eyni çərçivədir. Mən həyatda ən çox nifrət elədiyim özünə senzuradır, self-censorship. Mən hər anı, hər dəqiqanı, hər hecanı, hər sözü daxilən fikirləşib 5 dəfə onun hər tərəfini düşünüb, sonra deyirdim. Bu da nə jurnalistikaya layiq bir şeydir, nə radioya layiq bir şeydir. Belədənsə heç radio olmasa daha yaxşı. Əgər adam öz sözünü deməyə qorxursa cəmiyyətdə, yəni kağıza baxanda Azərbaycan Niderland kimi bir Avropa Respublikasıdır, ya ölkəsidir. Amma vəziyyətin həqiqətini hamımız bilirik. Azərbaycanda ümumiyyətlə bu o qədər bərbərlikdir ki, mənim aləmimdə insanı sözünə görə həbs etmək, sözünə görə başına oyun açmaq, sözünə görə onu həbsə almaq, xəstəliklərə yoluxdurmaq, milyon dənə alçalıqlardan çıxmaq. Dövlət nə qədər zəif olmalıdır ki, insanı sözünə görə, düşüncəsinə görə onun başına bu qədər oyunlar açsın. Və mən vəziyyəti daxilən dərhal hiss elədim. Mən özümdən qorxmurdum. Mənim cibimdə Amerika pasportu var idi. Mən özümə görə qorxmurdum. Mən işlədiyim həmkarların təhlükəsizliyinə görə həmişə qorxurdum. Mən bilirdim ki, olanlar onların başına olacaq. Mən təyyarə minib gedəcəm. Yəni, 5 gün, 10 gün məni hətta həbs eləsələr də, onun 5 gün, 10 gün ömrü var idi. Sonra istər-istəməz məni buraxacaqlar və ölkədən çıxaracaqlar. Amma orada işləyən adamlar pis vəziyyətə düşəcəkdir. Ona görə çox acınacaqlıdır bizim media durumumuz. Təəssüf ki, Mirşahin də bu insanda olan dəyişik metamorfozanı mən başa düşmürəm. Mən Mirşahini tamamilə başqa cür tanıyırdım. Mən Mirşahini dürüst, cəsur, istedadlı, sözünü deyən, başqalarına hörmət eləyən kimi tanıyırdım vaxtı ilə. Onu indiki bu vəziyyətdə görmək məni çox və çox narahat edir. Ümid edirəm ki, o gecə yatmazdan, yuxuya getməzdən əvvəl gözlərini bağlayanda, yumanda, o öz vicdanı ilə barışa bilir hər günün axırında. Ümid eləyirəm bunu. Vaxtı ilə dost dediyim adamdır, mənə də yaxşılıqları dəyib, mən bunun üstündən keçmirəm. Ümid edirəm ki, o daxilən özü ilə barışıb və özü-özünü necə deyərlər, bağışlayır. Mənim Amerikada çox gözəl həyatım var. Azərbaycanın heç bir asılacağım yoxdur. O millətin yəni yaxşılığı indiki mərhələdə mənə artıq dəymir. Çünki mən xarici vətəndaşam, mən xaricdə yaşayıram və yenə də tam şəkildə bu ölkədə inteqrasiya olunmuş bir insanam.
Amma siz danışmırsınız deyə mən danışmalıyam. Siz orada danışmaq da mümkün deyil. O adam ki, cəsarətdən danışır, danışsınlar da. Durub danışsınlar. Mirşayı niyə parlamentdə deyilən sözləri unudub? Nətiz unudub ona deyilən sözləri? Mən unutmamışam, sən unutmamışsan. Bütün ölkə unutmayıb onu. O niyə unudub birdən-birə? Yadından çıxıb? Yox. Jurnalistlər niyə susur? Səhər axşam vətənpərvərliklə, səhər axşam hökuməti tərifləməklə məşğuldur. Onlar danışsaydı, mənə qulaq asan kim idi? Kim idi? Mən kimə lazımam? Yox, orada səs çıxaran yoxdur, ona görə mənim səsim gür gəlir. Bu ölkə nə qədər özünü zəif hesab eləyir, bu dövlət nə qədər özünü zəif hesab eləyir ki, adi jurnalistin sözündən qorxur, adi cavan gənc fəalın yazısından qorxur, atır onları içəri. 20 ildir buradayım, 21 ildir buradayım. Gördüyüm ən pis rəftar, ən pis münasibət, ən alçaq hərəkətləri mən azərbaycanlılardan görmüşəm Amerikada. Hər dəfə yaxınlaşmağa çalışanda, hər dəfə alçaqlıqla qarşılaşmışam. Nə community olacaq ki, səfirlik hər kəsdən tələb eləyir ki, hər kəs qeydiyyatdan keçsin. Şimali Koreya üsullarını gətiriblər, Vaşinqtonda tədbiq edirlər. Nə qeydiyyatı? Nə qeydiyyatı? Biz azad ölkənin vətəndaşıyıq, biz azad ölkədə yaşayırıq. Oradan gəlmişik bura, burada da qeydiyyatdan keçək. Nəyin qeydiyyatı? Neyinə edəcəksən bu qeydiyyatla? Biz elə millətik ki, 21-ci əsrdə milli ideyasız yaşayırıq. Rəhmətli Elçi bəyin vaxtında milli ideya yaratmaq fikri ciddi idi və səylər də ciddi idi və mən təqdir edirdim bunu. Yəni, bizim milli ideyamız nədir? Milli ideya yoxdur. İndiki səylər gülüncdür. O ideya ətrafında heç kim birləşməyəcək. Çünki yəni birləşməyə bir şey yoxdur. Yəni nədir bizim milli ideyamız? Məsələn, ermənilərə baxanda tutalım da, yəni bizdə dəbdədir də hər şey Ermənistanla müqayisə eləmək. Onların milli ideyası tamamilə xəstə bir şeydir. Onlar soyqırım ətrafında, milli mazohizm ətrafında ay bizi öldürdülər, qırdılar, neynədilər. Mən dünən də Twitterda dava eləmişəm bu məsələnə. Mən demişəm ki, mən mazohistlərlə yəni dil döyəşməsinə girmək istəmirəm, çünki uduzacam. Bunu özüm mazohist olmadığıma görə mən sizin düşüncə üsulunu başa düşmürəm. Yəni siz nə deyirsiniz? Azərbaycan sizə ha vaxtı soyqırım tətbiq edib? Amma bizim belə hətta bu qədər də natamam milli ideyamız yoxdur. Nəyin ətrafında birləşək? Deyəndə türkük. Oradan buradan səslər qalxır ki, yox biz monolit türk ölkəsi deyilik bizim aramızda və başa düşürəm, milli azıqlara hörmətlə yanaşmaq lazımdır. Amma nəyin ətrafında toplaşırıq biz? Bir figuranın ətrafında toplaşırıq, o da qeyri-mümkündür. Çünki o figuranı hamı sevmirdi. Bizdə mübahisə mədəniyyəti olmalıdır bir millət olaraq. Biz bu mübahisə mədəniyyətini inkişaf etdirməliyik. Bizdə hər bir mübahisə keçir şəxsə, şəxsiyyətə, şəxsi həyata. Yəni, sən kimsən, sənin anam filan kəsdir. Mən sizin təqdir eləmədiyiniz həyat yaşayıram. Sizdən soruşan da yoxdur bunu. Valla, icazə almıram sizdən, soruşmuram da. O qədər bu, sizdə geylərə olan dözümsüzlüyü keşkə hökumətin rüşvətxorluğuna yönəltsəydiniz. Nə yaxşı olardı? Bizim dildə gözəl söz var, dözümlü. Tolerant sözündən istifadə edirsiniz, deməli, o sözü başa düşmürsünüz. Xarici sözdür. Tolerant nə olandır? Avrointeqrasiya kimi axmaq bir şeydir. Dözümlü olmaq lazımdır. Sizinlə hər şeydə razılaşana, sizin irqdən, sizin dindən, sizin millətdən olan adama tolerant olmaq çox asandır. Sizdən fərqli düşünən adama tolerant olmaq lazımdır. Siz neçə yaşda durdunuz, baxdınız güzgüyə, dediniz ki, hə, mən heteroseksualım. Bu sənin qərarın deyil. Bu sənin istədiyin bir şey deyil. Bu sənin gözlərinin rəngini necə ki seçənmirsən, istəyinə görə ya saçlarının rəngini, ya da bədən kompleksiyasını. Bu sənin genetik vəziyyətindir belə. Yəni, siz özünüzü məndən niyə üstün hesab edin? Nəyiniz üstündür sizin məndən? Yəni, güya əhlaqsız yoxdur sizin aranızda. Mən gey olsam da çoxunuzdan 99%-dən də əxlaqlıyam. Çünki heç kimin haramına girmirəm. Əxlaqsızlıqla məşğul deyiləm. Heç kimdən pul oğramıram. Heç kimi aşağılamıram. Vətəni sevməyin çox yolları var. Biri var yaltaqlıq, biri var yalandan patriotizm. Vətən şüvən deyirlər onlara.
vətən şüvənliyi salmaq, dolma sarı gəlin müharibələri aparmaq Twitterdə və Facebookda. Biri də var öz ölkəni sevdiyindən tənqid etmək, ölkənin düşdüyü çətin vəziyyətdən çıxış yolu aramaq. Hər şeyi ört-bastır eləməkdənsə üzə çıxarıb, demək ki, cəmaat problemimiz budur, biz bu problemlə mübarizə aparmalıyıq, biz bunu həll etməliyik, biz bu problem üzərində indi işləməsək, bizim vətən, yəni vətən onun mövcudluğu sual altına alınır. 9 ya 10 milyon əhalisi olan ölkə, torpaqları o tərəfdən bizim paytaxtın nüfusu qədər, əhalisi qədər olan ölkə tərəfindən zəbt olunub. Bu ölkənin gələcəyi haqqında düşünməmək necə olar? O ölkənin gələcəyi çətindir və qorxuludur. Buna görə mən həm Amerikanı, həm Azərbaycanı tənqid edirəm, təbii ki. Çünki mən bunu vətəndaş borcum bilirəm. Ərəb yazı baş verəndə rüşvətxorluğu yığışdırdılar bir ayın içində. Bir ay rüşvətsiz işlədi bu ölkə, deməli işləyə bilir də. Qorxurdular cəmaatdan. Qorxurdular ki, yaxın şərqdən sıçrayar bu qıvılcım, gələr Azərbaycana. Bizim millət də qalxar. Yığışdırırlar dərhal hər yerdə rüşvəti. Nə oldu? Bir aydan sonra gördülər, yox, bunlar ərəb qədər də deyirlər. Təkrar hər şey artıqlaması ilə ki, o bir ayda yığmadıqlarının üç qatını yığdılar. Hökumət heç vaxtı sizin üçün heç nəyi verməyəcək. Millət olaraq hökumətdən tələb etməlisiniz.